Samux rayon polis şöbəsinə rayonun Çoban Abdallı kəndində 22 yaşlı Ayxan Nəbiyev, anası 43 yaşlı Aynur Nəbiyeva və qonşuları 63 yaşlı Xalik Həsənovun bıçaqlanması barədə məlumat daxil olub. Polis əməkdaşları hadisə yerinə gələrək müvafiq araşdırmalar aparıblar. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən 1982-ci il təvəllüdlü Quliyev Fədail Vaqif oğlu saxlanılıb. Onun özünə də xəsarət yetirdiyi müəyyənləşdirilib. Faktla bağlı araşdırmalar davam etdirilir. Bacımın yoldaşıdır. Yani işten geldiği yerde yolda deyip şöyle gəsən də bıçaqlayım. Yani elə zorla özünü qonşu həyatına salıb şey, köməkliyim, qoymayım. Bu nahiyəsindən yaralayıbdır. Yani polisiya təcil yardım aparıbdır. Tikiş zad vurublar, evə bıraxdılar. Xəstədir belə. Yani müalicə lazımdır ona 6 aydan bir. Onu da heç kim elətmir. İşdən çıxdım, iş qurtardı, baxdı. Cabim yolla, bu qonşu, elə gördüm, bana belə, elə yaxşıdır sən də vurdu. Alında bu yekətdə bıçaq, iş baş, bıçaqlar qan idi. Mən yürüdüm, üstümə cümdür, belə dönəndə üstümə aldı. Aldı, 3-4 dənə belərdi, heç nə tutmadı məni. Bir də qalxanda buradan tutdu. Qonşu, heç üzünü görmürdü, bununla nətəli o çıxıbsa da. Xəstə Nəbiyev Ayxan Yusif oğlu 2001-ci təvəllüdlü hər iki bazunun, sol baldırın, qarnın və kürəyin kəsilmiş-deşilmiş yarası diaqnozu qoyulmuşdur. İlkin tibbi yardım göstərilmişdir və xəstə əməliyyat blokuna yönləndirilmişdir. Əməliyyat uğurla başa çatdırılmışdır, xəstənin vəziyyəti nisbi stabildir. Xəstə Nəbiyeva Aynur Nafiq qızı 1980-ci təvəllüdlü. İlkin baxış zamanı sol əlin kəsilmiş-deşilmiş yarası diaqnozu qoyulmuşdur. Tərəfimizdən ilkin tibbi yardım göstərilmişdir, xəstənin vəziyyəti kafidir.